Yəqin artıq siz de bilirsiniz, əzizim vətənlər, ekranda gördüyünüz Tofiq Yaqubuldu. Deməli, onlar deyəsən, bugün ya dönümlü bu hadisə. Bugün oğlum. Bugün əzizim vətənlər, adamlar çıxıblar dinç nümayişə, qanunu haqlarını tələb ediblər, Azərbaycan hakimiyyəti rejim vəhşicəsinə Tofiq Yaqubunu bu günə salıb. Tofiq Yaqubunun mənim şəxsiyyətimə, Azər firma mövqeyinə rastlı olmayaraq bizim borcumuz haqqı pozulan insanları müdafiə eləməkdir. Dostlar, bu məsələyə heç kəs laqeyd qalmamalıdır. Əgər bu günləri Tofiq Yaqublu sadəcə olaraq öz əqidə dostunun haqqını tələb elədiyinə görə, etiraz elədiyinə görə işkəncəyə, belə təzyiqlərə məruz qalırsa, bu deməkdir ki, Azərbaycan cəngəllik qanunları ilə idarə olunur və günlərin bir günü sizi də bu tali gözləyir. Yox, bundan betəri gözləyir. Mən buradan rejimə istəyirəm, xəbərdarlıq eləyəm ki, belə məsələlərlə bu xalqı qorxuda bilməyəcəksiniz. Eyni zamanda buradan Azərbaycan xalqının gözü qarşısında Tofiq Yaqubluya, onun tərəfdarlarına, onu sevənlərə müraciət edirəm. Bugünə qədər nə elədiniz, elədiniz. Mən sizi bağışlayıram. Amma yenə gec deyil. Səhvlərinizdən nəticə çıxarın. Bir araya gəlin. Yoxsa bu bezənə hər birinizin başını gözünə əzəcəklər, birinə lom soxacaqlar, birini toka verəcəklər, 5 milyon didərgin salacaqlar və sizə təhliyi bir əzəcəklər. Təkrar edirəm, bu günə qədər olanları unudun yetsin. Mən bir daha əlimi uzadıram hamınıza. Bir araya gəlin. Ağa, çox istərdim ki, bu barədə sizin də müraciətiniz olsun. Mövqeyinizi xalq bilsin. Buyurun. Mən Tofiq bəyə keçmiş olsun deyirəm. Və onu bu vəziyyətə gətirənlərə isə sizin vəziyyətinizin bundan betər olmasına 100% inanın. Amma sizi o vəziyyətdən xilas edilməyəcəyinizə də inanın ki, bu belə olacaq. Doğrudan doğruya da Azərbaycanda bir vətəndaş qarşıdurmasına, vətəndaş müharibəsinə hakimiyyətin ciddi bir hazırlaşması var. Və bu hazırlığın da ən bariz nümunələrindən biri budur. Hakimiyyət 1993-cü ildən hazırdı ağa. Bu təzə hazırlaşmıyor ki. 1993-cü ildən bu rejim hazırdı buna. Biz hazır deyilik, xalq hazır deyil. İndi xalqın hazırlığından da ötürü adamlar mütləq və mütləq nəzərə almalıdırlar ki, o şeyləri ki, o mübarizə ki, bir arada aparılmalıdır, bir yerdə olmalıdır, nəticəyə çatmaqdan ötürü, əldə etməkdən ötürü, hədəfə yetişməkdən ötürü mütləq və mütləq güclər birləşməlidir. Varsa güc birləşməlidir, ağlın gücü ilə birləşməlidir. Fiziki güc də, ağıl da belə birləşməlidir. Deməli, bizim fiziki gücümüzü var mı, yox mu, hökumət nə bilim, birini körükləyir, birini deyir ki, sən kimsən ki, belə geridə qalmışsan, o bir, hər yer bir ayama qoşdurur, eləyir. Deməli, bizim ağlımızın gücü fiziki gücümüzdən qat-qat azdır. Birləşmiriksə əgər, biz əgər əlimizi, qolumuzu idarə edə bilmiriksə, bir-birimizə əl uzada bilmiriksə, deməli, ağlımız yerində deyil. Kim olur olsun, kimin efirində nə bilim onun neçə yüz min adamı olsun, kimin nə qədər parası olsun, tərəfdarı olsun, kim ağzını Allah yoluna qoyub kimin haqqında nə istəyirsə danışır, danışsın, amma hamı bir arada olmalıdır. Azərbaycanı dəyişdirməkdən ötürü məsələlərə münasibət dəyişməlidir. Bir-birimizə olan münasibət dəyişməlidir ki, Azərbaycan dəyişsin. Və bunu dəyişdirməkdən ötürü mütləq və mütləq hamı bir arada olmalıdır. Ona görə də mən hesab edirəm ki, bütün bunlar elə sabah bir Mahmudu, öbürsü gün filan kəsi, filanı elə bu günə əzəcəklər, qoyacaqlar və səlam. Elə davam edəcək, konveyer öz işini görəcək, dəyirman öz işini görməkdən. Onun üçün də mən sizin dediklərinizə qatılıram ki, əslində biz hamımız bir-birimizə əl uzatmalıyıq ki, bu məsələlər bitsin, qurtarsın. Azərbaycanda baş verə biləsi, bizim istək və arzularımıza uyğun baş verə biləsi böyük dəyişiklik Güney Qafqazda, Rusiyaya münasibətdə də, bütövlükdə burada gözü olan xarici dövlətlərə münasibətdə də böyük dəyişikliyə səbəb olacaq. Və biz bunu mütləq və mütləq eləməliyik. Borcluyuq bunu etmək. Sizdən mənim bir xahişim var.
Buyurun. Eğer itiraz edemezseniz, sabah çok karşı edirəm. AKH adına, KHZP adına, Azafirdim adına bir Tofiq Yaqub ile bir baş seçin, bir keçmiş olsun deyin, bir vəziyyətiyle maraqlanın, bir quzaqlayın onu, bir yerde bir şəkil çəkdirin, dəstəyimizi ona ifadə edin, əlimizdən gələn istənilən kömək etməyə hazır olduğumuzu bildirin və dəvət edin hamısını birliyə. Və bunu da xahiş edirəm, çəkin videoya, təqdim eləyək xalqa. Mən çox xahiş edirəm. Son 3 ildən sən vətənlər, yəqin hamınız görürsünüz, rejim o qədər məkirli, o qədər alçaq metodlarla müxalifəti parçalı bir-birinin üzərinə qoyubdur ki, Tofiq Yaqublu vaxtı ilə Cəmil Həsənli ilə, Əli Kərimlə birləşib mənim haqqımda 1000 dənə şey danışırdı efirlərdə. Sonra da mən bir baxıram, açığı, mən evə fikirləşirdim ki, yəqin bunu hökumət idarə edir. Bu niyə belə danışsın? Bu məni hansı əməlim bu adamı narahat eləyir? Amma sonra da başa düşmüşəm ki, Tofiq Yaqublunun da başqalarının da hakimiyyəti o incə metodlarına belə onun bundan belə vurdurub vuruşdurublar hamısını. Hamı rejime qarşı mübarizə aparır, hamı bir-birinə düşməndir. Bu günləri xəstə yatağında olan və ölümüyle bağlı bugün şaya yayılan Oqtay Gülalyev əsən vətənlər vaxtıyla mənimlə bir yerdə olubdu müxalifətdə. Sonra da mənim də haqqımda, Mir Mahmud bəyin də haqqında dəhşətli şeylər yazıbdı. Hətta Oqtay Gülalyev Mir Mahmud bəyin partiyasında olubdu. Təsəvvür edirsiniz siz. Sədr müavini Ali Məclisin üzvü olub sonra. Baxın ha, biz bu günləri faktik olaraq 2018 martından başlayaraq Oqtay Gülalyevin araşdırdığı, sənədlərin topladığı işi aparırıq. Yəni biz onun işini davam elətdiririk. Çox maraqlıdır. Yaxşı, bu Oqtay Gülalyev də rejimə qarşı mübarizə aparırsa, mən də o yoldayam, Allah bilir ki, mən o yoldayam. Allah bilir ki, Mir Mahmud Mirəli o yoldadır. Onda acaba bu Oqtay Gülalyevlə Qurban Məmmədovun Mir Mahmud Mirəli arasına bu nifaq salan, bu təfriqə salan fitnəkar kimdir? Tofiq Yaqublu görürsünüz da bu dəqiqə əslən vətəndə xahiş edir Mahmud diqqətən baxsın. Onu bugünə salan hakimdir, qurban deyil. Qurban deyil, rejimdir. Bu rejime karşı Tofik de mübarizə aparır, ben de mübarizə aparır ama Allah her şeyi görür bilir. Ve ne doğru ki Tofik çıkıyor mənim əleyhimə, Cəmilə səninlə bilir de, başlayırlar danışmağa Osman kızında. Karamız bağladılar. Niye? Kim ne kazandı ki bu? Bu 3 yıl gedən proses, nəsə vətənilər, ben sizin gözünüzün kabağını açıq aparıram ki, sen hamını görəsən tanıyasan, xəyanətkar adamları da tanıyasan, səhv edənlərdə tanıyasan, fitnəkarda tanıyasan, sabahsı da tanıyasan, səviyyəsi da tanıyasan, sənin uğrunda həqiqi səmimi döyüşən tanıyasan. Mənə gəlir ki, bugünə qədər ortada olan faktlar əslən vətənlər sizə dəqiq qiymət vermək üçün kifayət eləyir. Bax, efirdə görürsünüz, o Yaqubuldu. Sadəcə olaraq dostunun, qardaşının haqqını tələb elədiyinə görə vəhşicəsinə dövülübdür. Tofiq Yaqublu döyüşdə olubdu. Qazidir, vətən uğrunda can qoyub. İnsan haqları uğrunda da kifayət qədər döyüşüb. Yəni mənə onun münasibətindən asılı olmayaraq mən onun haqqı müdafiə edəcəyim. Kimə deyə desin mənə. Mən görürəm, bəlkə deyəmədən ya bəzilər yazır ki, əşi nəyə valla boş. Yox, elə şey yoxdur. Əslən vətənlər. Çox ciddi məsələlər var ölkədə. Ölkə it türündədir. O aslanlar anası xoş gördük. Valide xanım necəsiniz? Salam Valide Hanım. Selam, selam. Her birini salamlayıram burada. Bütün dünya Azerbaycan'ı salamlayıram buradan. Kurban Bey, sizi, Mir Mahmut Bey, Elmar Balamızı, hoş gördük hamınızı. Salamlayıram. Bunlar bir kelime diyeyim ki, elə gördüm Tofiq Yaqublu'nun şeklini. Bizi ayın 7'sine toplaşırıq. Size diyeyim ki, inanın her sen her biri yanımızda olan her biri neyin ki o vəziyyətdə olmaq belə ölümünə belə razıdır ki, haqq ədalət yerini almasa geri dönməyəcək deyirlər. İnşallah. Yəni çıxdım, mən də bunu danışacağım. Əlavələrim olacaq. Mən də dözmədim.
lazım gələsə bu günləri biz uzadacağıq efiri. Ağa, Tofiq Yağıfındı bu gün bağla salıblar, amma bundan bir neçə gün qabaq daha dəhşətli bir hadisə baş verib. İlə bir ki, xalqın iş vecinə də deyil. Naxçıvanda bilirsiniz, keçmiş MT-nin naziri var idi. Vələskərov dəm nə idi? Vələskərov cavan yaşında, həbsxanada, çox belə təhqiramız formada, çox təhqiramız formada alçaldılar, öldü. Yani öldürüldü, adam öldürüldü. Kimə deyə desin? Əsəl vətənli Vələskərov yaramaz alçağın biri idi, onu bilərsiniz. Şərəfsizin biri idi. Vələskərov şəxsən mənim çox yaxın bir qohumumu, hərbiçini Şahbuzda xidmət edərkən 8 nəfər salmışdı üstünə, o da Əlbəyaxa döyüş üzrə kəşfiyyatçıdır. Çox şüman kəndi, təbii iftə deməyəcəm kimdir, nəsidir. Elmar bəy bəlkə də onu tanıyır. Çünki əvvəllə bu yanda tərtər tərəfdə xidmət edibdi. Və dəfələrlə də düşmənin arxasından keçib. Adamı buradan apardılar, tərtər adam zonasından apardılar Naxçıvana, Şahbuza. Şahbuzda çol dibində gizlənən ermənini vurub öldürdüyünə görə tuşlar üstündə ki, sən niyə bunu öldürürsün? Deyək ki, mən çolda gördüm, səs hərəkətlənmə oldu. Mən də vərdiş eləmişim, atdı mən də bilim ki, orada heyvandır, yoxsa ermənidir. Mən öldürəsi deyildi ki. Adamı cəzalandırırlar. Sonra da 8 dəfə düşür üstünə Şahbuzun üz ortasında. Vəhşi dəfə döyüşür. Bu o qədər döyüşür ki, yorulur bunu tuturlar. Başında çuvarı keçirilə aparırlar Naxçıvanın Təhlükəsizlik Nazirinin zirzəmisinə. Orada bu Vələskərov elə bir oynatır ki, həmin məmur qohumun başına. 3 gün müddətində. İşgəncə. Nədir ki, sən mənim saxladığım əxlaqsız qadına telefonda qadın buna zəng edib, oğlu ilə bağlı hədələyib. Bu da ona deyib, şahatək ki, məndən bunun üstündə işgəncə verib, şeyin qarşısında birbaşa, əskərlərin qarşısı soyundur, onu qovmuşdur. Bu Vələskərov. İkinci bir qovma əzəm vətənlər, bunlar niyə deyirəm, biləsə, mənim hadisələrə münasibətəmi düzgün anlayarsınız. Ağa, Sərdar Cəlaloğlu bir qonaq gedir şeyə, Naxçıvana. Zəng eləyir o vaxtı, Vələskər orada nazir olanda. Bir yaxın qohuma zəng eləyir ki, dədəş, bunu qəbul edin, onu qarşılayın, kömək eləyin, ziyalı adamdır, tanımın Naxçıvan, ilk dəfə gəlir. Bunu gedir, onu qarşılayır, apar oteldə, qulluğunda durur. Sabah tezdən nə? Mənim həmin qohumu götürürlər, aparırlar Vələskər onun yanına. Həbs edirlər, ağlı basarlar zirzəmi padvala, MTN-də. Vələskər gəlir, dururlar bunun üzbəyüz. Deyir, durmuş belə. Mənim əlim deyir, arxadan bağlayıblar. 2 dənə də polis gəlir bunun yanında. Yaxınlaşdı mənə, dedi ki, sən Sərdar Cəlaloğlu tanıysan, yoxsa yox? Üzr istəyirəm. Dedim ki, Sərdar Cəlaloğlu mənim yaxın qohumumdur. Filan kəsdə axsaqqalımdır. Deyib, belə deyəndə, mədəmin üstündən deyib, dabadan nəsə yunu ona vurdusa, nəfəsim kəsildi. Deyib, bir də bu ortadan deyib, nəsə belə vurdu. Bu, nə deyilə bura mərkəzdə. Nəfəsim deyib, getdi, deyib, az qaldım, öləm ha. Deyib, özümə gələndə, fikirləşdim, yaxşı, mən burada bunu söyə bilməyəcəyəm. Bura, mən öldürəcəyəm burada. Bunu ancaq yəni sözlə öldürəm. Deyib, özümə gəldim, nəfəsim qayıtdı özümə. Dedim, cənab nazirsin, bəxtiz gətirib. Ki, niyə? Deyib, mənə söhür, kütə söhür ki, araba, ana, bazı söhür məni. Deyib, mən dillənmə, neyim, deyib. Təkəm, mənim də öldürəcəklər də, bir şey eləsəm. Deyib, valla, sizin bəxtiz gətirib. Ya, nə demək istənsən? Deyib, ki, Sərdar Cəlaloğlu mənim baxsaq qalımdır. O, əyən mənə sizin əlaməti deyib, desəydi ki, onu öldür orada, sizin də ölmüşdü çoxdan. Siz mənə bura bilməzdiniz. O, mənim baxsaq qalımdır. O mənə bir söz deyəcəkdirsə, mən o müzakirə eləmədən səni öldürəcəkdim. Bəxtin gətirib ki, sənin əlamətləri o mənə deməyib. Deyib, belə deyəndə mənə başladı çırpbağa. Deyib, o kiva çırpdı, huşum gedənə qədər. Sonra, bilməm deyib, nə fikirləşdilərsə mənə buraxdılar. Bu Vələskərov indi bu tək, baxın ha, Sərdar Cəlaloğlunun ən yaxın qohumlarına qarşı bu deyib bu adam. Görün, indi sıravi bədbaxt Naxçıvanlının başından da oynasın bu binamız gədər. Amma buna baxmayaraq, Vələskərovun bu günləri
həbsxanada bu qaydada öldürülməsi əsən vətənlər. Başa düşün. Vəli Əsgərovun özünün də himini qoyduğu, əsasını qoyduğu qanunsuzluğun genişlənməsidir. Biz millət olaraq bunu qarşı almalıyıq, təcil almalıyıq. Fərq eləməz. Hətta mən sizə deyirəm. Sabah Xanlar Vəliyev həbs olunacaq 100%. Hikmət Həsənov həbs olunacaq 100%. Ancaq mən heç bir vaxt imkan vermərəm ki, onlara da Elmar Allahverdi və verilən işgəncə verilsin. Biz bunun qarşını kəsməliyik. Biz hüquqi dövlət yaratmalıyıq. Xanlar Vəliyev qandallanmalıdır, həbs olunmalıdır, qanunda nəzərdə tutulan qaydada cəzalanmalıdır. Ona lom soxmaq olmaz. Onun cinsiyyət orqanına tox qoşmaq olmaz. O qəti qadağanlı bir şeylər. Biz normal adam balası kimi yaşamalıyıq. Ona görə də mən hamını Tofiq Yaqubliyə qarşı törədilən bu vəhşi hərəkətə görə etiraz etməyə çağırıram. Bütün siyasiləri, bütün partiya sədrlərini, namusu ləyaqətli olan hər bir vətəndaşı. Bugündən etibarən sosial şəbəkələrdə hamı münasibətini bildirməlidir. Və hamınızı çağırıram dekabr ayının 7-sində prezident aparatının qarşısına saat 11:00-a tərtər ədalət istər. Biz ədalət istəyirik. Dövlətimizdə qanunçuluq. Hüquq və qanunçuluğun adilini təmin etmək üçün heç bir siyasi tabirə sürmək lazım deyil. Yalnız ədalət. O ədalət gələcək, gələcək. Gəlməyəcək, biz özümüz ədalətin dağını girib o gətirəcəyik. O növbəti addımdır. Amma hələlik isə mən istəyirəm ki, bu barədə söz mövqeyinizi bildirəsiniz. Buyurun. Mən deyilənlərin hamısına razıyam. Bizim birləşməyimiz mütləq vacibdir. Problemlərimizin həlli yolu ümumi milli birliyimizdən keçir. Bu milli birlikdə də təbii ki, siyasilərin, partiyaların bütün bu məsələlərə münasibəti öndə olmalıdır. Yəqin bugün danışacağım, çalışacağım ki, bugün danışım. Mən ya bilirdim, saxlanılması, işgəncə görməsini bilirdim, şəkli görməmişdim. Bunu bilmirdim, üzr istəyirəm. Yəni, məlumatları izləmişdim. Efirdən indi yəqin ki, bir iki dəqiqə ayrılacağım, ondan sonra əlaqə saxlayacağım Tofiq bəylə. Sabah da ziyarətində olacağım, sizin dedikləriniz istiqamətində də addımlarımızı atmalıyıq. Əslində bu hər birimizin borcumuzdur. Bizim bir-birimizə münasibətimiz Azərbaycanın bu günə düşməsində mühüm rol oynayır. Tam doğru. Və bunu da, bundan da su istifadə olunur. Hakimiyyətin ağlı nə qədər tənqid edəsək də bizim bu məsələlərdə ağlımızdan da üstün olub, özümüzdən də üstün olub. Və bunu hakimiyyət bacarıb. O məsələləri birini qorxudaraq, birini işgəncə verərək, birini ələ alaraq filana bunu bacarmasaydı əgər, Azərbaycan bu gündə olmazdı. Və ona görə də biz indi hər dəfə danışanda xətirlərinə dəyir. Bugünkü günlə bağlı gün gələcək ki, Azərbaycanda 93-cü il iyun qiyamını müdafiə eləyən, orada iştirak eləyən, bu hakimiyyətin özül daşını qoyulub, onun deyək ki, dəmir, beton özülünü qoyanların özlərinin də bir gün hesabat verməli vaxtı olacaq. Mütləq və mütləq olacaq. Ona görə də onlardan xahiş edirəm. Sizi onsuz da bir-bir sıradan çıxardacaqlar. Ey İyun qiyabına dəstək verənlər, siyasi dəstək verənlər, birbaşa iştirak edənlər, hərbiçi olaraq iştirak edənlər, memuarlarınızı yazın, xatirələrinizi yazın, bir-bir sizi aradan götürəcəklər. Sizi qoymayacaqlar ki, bütün bu məsələlərdə haqq yoluna qayıdasız. İndi qayıtmaq imkanları var, indi bəziləri qayıdırlar, Allah kömək olsun. Bari indi qayıdanlar da səhv eləməsinlər. Hər halda bizim bu vəziyyəti dəyişməyimiz yenə də özümüzdən, ağlımızdan asıldı, birliyimizdən asıldı. Bu birliyi mütləq və mütləq əldə etməliyik. Başqa yolumuz yoxdur. Yoxsa hərbiçilərimizi bir helikopterdə məhv eləyəcəklər. Siyasətçilərimizi biraz başqa cür məhv eləyəcəklər. İnsanlarımızın hərəsini bir cür məhv eləyəcəklər. Qələbə qazanmışıq. Bu qələbənin indi komutan dediyi kimi və bax bu 3000-dən artıq şəhidin qanını bugünkü siyasət yerdə qoyur. Bu 10 minlərlə qazinin bugünkü vəziyyəti göstərir ki, bizim indiki yanlış siyasətimiz yenə də davam eləməkdədir. Dünənki yanlış siyasət, o 44 günlük müharibədən əvvəlki yenə də davam etməkdədir. Bu dünən baş verən bu şəhidlər, bu helikopter qəzasında şəhid olan insanlarımızın istintaqını, o şəhidlərin istintaqını Xanlar Vəliyevin aparması bu təhqirdir, təhqir. Yol verilməzdir. Bax necə biz inanmırıq ki,
ya gedəcək ya ki qara qutu oxuya bilməyəcəklər, amma məncə indi oxumaq imkanları var. Mütləq Moskvaya getməlidir və s. bunlar olmalıdır. Eləcə də elə bilin ki, biz Moskvanın ən qatı anti-Azərbaycan adamına, Ermənistanın ən qatı deməli bizim düşmənimizə həmin istintaqın aparılmasını tapşırır. Ona həvalə edirik. Bunu hakimiyyət nəzərə almalıdır. Nə olursa olsun bütün bu məsələlərin hamısını durdurmalıyıq, bacarmalıyıq. İnşallah bacaracağıq.